1994-cü ilin yanvar ayında Qaradiz döyüşlərində mən polis işçi kimi iştirak eləmişəm Qaradizin alınmasında, Cönçük məcanının alınmasında. Və bu suyun Beyləqan ərazisinə gəlməyən birbaşa iştirakçısını bilməm olmuşam. Yəni orada olan platinanı, gecə saat 12-də o platinanı qaldıranlardan da bilməm olmuşam. Bugünkü günü, bugünkü günü biz hal-hazırda nə qapı ağaclarımızı, nə heyvanımızı, nə sahəmizi 60 sot torpaq verilir, biz onu doğru düzgün suluyub başa çatdıra bilmirik. Onun da səbəbi nədir? Onun da səbəbi Qarabağ taxılçılıq şirkəti yaranıb burada. Cənab Prezident, bu taxılçılıq şirkətin ondan ötürü yaradıb ki, cəmaat taxılçılıqdan qıtlıq çəkməsin, əziyyət çəkməsin. Bunu da Fikrət adlı şəxs Qarabağ taxılçılığını çevirib xüsusi təsərrüfatlara, müəyyən hissəsini eləyib çuğundur, müəyyən hissəsini eləyib soya, müəyyən hissəsini eləyib qarğıdalı, müəyyən hissələrdə görünməyən yerlərdə, dalda yerlərdə, cəmaatın gözündən qıraq yerlərdə, haramı düzündə yüzlərlə, nə bilim, 150-lərlə, 200 hektarına soğan əkib. Bu haramı düzündə də elə bir su yoxdur ki, o 100 hektarı ödəyər. O suyun da ödənməsinin səbəbi bir əl vasitə baba bu axan kanal gedir ora. Bu kanal 5 rayonun 5 rayona. Bu dəqiqə açsam bəs elə halbuki 320 bir qəsəbədir, 500-lük bir qəsəbədir. Bu 146-da bir qəsəbədir. Bu 3 qəsəbəyə bu suyu bu insanlara bu suyu bunlar vermirlər. Bir sözlə Qarabağ taxıl şirkətinin yəni təyinatı üzrə əkini olmaması insanları çətin vəziyyətə çətin duruma salmışdır. Taxıl şirkəti vaxtında əkilib, vaxtında biçilsə bu günü də biz bu əziyyəti çəkmərik. Çox sağ olun. Sağ olun.